Ay uşaqlar, orada bir şey var. Ah sıçan. Arkasından da bir tane canavar. Şeytan kimi. Hı -hı. Bugün videoya bunlarla bir yerde devam edeceğiz ve bu Ben Charlie'yim. Charlie'den, Aylin'den, bu Aylin'dir. Bu da benim kardeşim Onur'dur. İkisi de şeytandı bunların. Yaşlı yaşlı. Sadece daha yukarıda. Uşaqlar, mən Charlie-yəm. İndi baxın görün yeniyəcəm. Mən indi öz ruhumu çağıracağam. Charlie, Charlie, Charlie. Gəl bura öz ruhum. Yezə getdi, görsən. Bakın kırmızı yazılarla yazmış Hande Yesna. Yox. Kırmızı kimidir də? Bax. Kameradan kırmızı kimidir. Amma narıncıdır. Baba bakın. Amma narıncı uşaqlar. Charlie, Charlie. Are you here? Bax üfləmədi. Gördüm. Gördüm. Uşaqlar, indi eləyirik. Ama Aylin heç nə eləmir. Eləməyəcəm. Davay. Charlie, Charlie, are you here? Oha, oha, oha. Uy. Dörd. Gördünüz uşaqlar, doğrudan oldu. İşıq da söndü, yandı. Necə qorxuludur. Davay təzədən eləyək. Deyəcəm ki, indi sən bizi Ali, sevirsən. dedi sen kim Charlie'den korkulu. Davay. Dəqiqə. Bunu dən düzəldin. Sen yazmıştın adı üstüne. Hə, davay. Charlie, Charlie, are you love? No. Oy. No. Daha da getdi Bizi axı. sevmir. Düzəlt bunu. Düzəlt. Oha. Bizi sevmir. Şimdi nə deyəcəyik indi? Gözüm bir uşaqlar, bir dənə biz fikirləşək gəlir. Charlie, Charlie, are you see me? Ay kimsə üflədi. Baxın bu üflədi. Bu üflədi. Bu üflədi. Təzədən eləyək. Eləmədi. Gözəl. Nə deyəcəkdik? De Charlie, sən bizi görürsən? Ayda. Görür Yes bizi. deyir. Bizi görür. Uşaqlar bizi görür. Onda deyəcəyik, sən qanlısan. Necə yəni qanlısan? Necə Sən, deyir? sən Gözləyin adam uşaqlar bir də öldürürsən. gözləyin bir də biz uşaqlar o sözü tərcümə eləyib gəlirik. Charlie, Charlie, are you kill human? Adam öldürür, adam öldürür. Oy. Gözləyin. Sən İndi biz təzədən başqa bir şey fikirləşək. Deyək. O yoxsa bizi də öldürəcək. Oy. Ola bilər. Ay. Nəysə, indi deyək ki, Charlie, Charlie, sən acı Çox oynasan yəqin bizi də şeylə öldürəcək. ölmüsən, zorbaçılıqla Yəqin bizi, ölmüsən. Hə, yəqin, gözləyin yəqin uşaqlar. biz çox oynasaq o da bizi öldürər. Hə, gözləyin bir də biz onu tərcümə eləyib gəlirik. Hə, uşaqlar biz tərcümə eləmədik. Belə deyəcək Azərbaycan dilində. Sən acı ilə öldün, yəni zorbaçılıqla öldün. Yes deyir. Allah. Ay Allah. Gözləyin. İndi biz başqa bir şey fikirləşək. Yazıq. Hə. Yazıq. Yazıq. Gözləyin başqa bir şey Şeytan fikirləşək diyor. gəlirik. Başqa bir şey fikirləşək gələk. İndi uşaqlar biz deyəcəyik ki, do you like painting? Yəni mən belə dedim də, təbii. Hə, olmur. Olmur. Şey, hə, do you like painting? Yəni uşaqlar deməkdir ki, sən rəsm çəkməyi sevirsən. İndi bunu düzəldim. Bir saniyə, saniyə yox, ay saniyə. Hə, Onur. Aha, düzəltdin Aylin. Yox. Tez Düzəldə oldu. bilmərəm. Hə, so. Hə. Öz Davay, 1, 2, 3. Charlie, Charlie, do you like painting? Yox. Nə deyim? Sevmir rəsm çəkməyi, amma biz rəsm yerindəyik. Bəlkə öldürəcək bizi burada sevmir. Anne nerede? Ailem hiç vaxt eləmirdi, indi də eləmədi. Çox da yox. Gözlə. Hə. Uşaqlar, indi biz deyəcəyik ki, sən rəqs etməyi xoşlayırsan. Ona görə burada hələ çox söz deyəcəyik. Nə olacaq 100%? Hələ çox söz Düz demirəm. Nə deyəcəyik. o deyəcək 100%? 100%. 100%. Bilmirəm hələ. Baxaq da. İndi bunu Çünki düzəldək. oğlan rəqs eləməyi sevir. Bəlkə sevir. Bəlkə sevirsən, rəqsə getmirsən, ha bala. Mən sevmirəm. Yox, oğlan adıdır. Davay. Rəqs 1, eləməyi sevmirəm. 2, 3. Charlie, Charlie. Sən rəqs eləməyi sevirsən? Sevir. Uy. Sevir. Tıdın, tıdın, Oğlan. tıdın, tıdın. Aa, bu Charlie'dir. Doğrudan mən şokdayam. Heç vaxt elə olmayıb. Heç eləməmişəm də. Bir dəfə Baxın bu da eləmişəm. şokdadır. Baxın bu da. O da. Onun yanındakı da. Hə. Doğrudan şokdayam. Burada Charlie. Baxın bu da dəlidir. Nəysə. Şokdayam. Mən əslində qorxmalıydım. İndi isə öyrəşmişəm, qorxmuram. Düz deyir. Çünki biz çoxlu oynayırıq. Bir ilə qədər oynamışıq da demək olar. Hə, demək. Çox oynamışıq. Hə. İndi isə daha özümü tutdum, səbirli oldum. Dedim ki, mən də daha oynayacağam, daha qorxmayacağam. Ona görə. İndi başqa bir şey Dağıtmayacağım. fikirləşək. Başqa bir şey fikirləşək. Gəl. Hə, biz bu sözü fikirləşdik, amma tərcümə eləməyəcəyik yenə. Deyəcəyik ki, sən evdəki adamları öldürməyi xoşlayırsan. Charlie, Charlie, sən evdəki adamları öldürməyi xoşlayırsan. Yox, sevmir. Sevmir. Çox yaxşı. Çox yaxşı. Çünki biz günümüzün çox vaxtını evdə keçiririk. Doğrudan. Amma bu çox vaxt evdə keçirdik. Çünki İndi idmana zada deyəcəm gedir. ki, Uşaqlar, indi deyəcəm ki, sən məktəbə getməyi sevirsən. İndi düzəldək. Deyirik. Are you love to school? Yox. No, sevmir. Biz də sevmirik. Biz də sevmirik. Bu da sevmir. Aha. Ay, Sevdi. Əslində amma sevirik. Qələmi düzəlt bir dənə. Ha, sevirikmiş. Sevmir. Bəzi vaxtlar onda sevmir. Ya bəzi biraz vaxtlar sevmir. Yemək. Yox, mən tuturam. Mən tuturam. Deyəcək ki, sən sarışın qızları sevirsən, yoxsa sevmirsən? Sevər. Sevər. Yer. Charlie, Charlie. Charlie. Sən Blonde, blonde girl. Ha, Charlie, Charlie, do you love want a girl? Ay da bilmir. Hə, yox deyir. Belə də deyir yəqin ki. Yəqin ki belə də deyir. Hə. Müəllimə də sarı. Yes, no, yes. Mənə tam deyil. Mənə tam deyil. Sən qarası qızlardan xoşlayırsan. Yes, no, Ayda yaxşı, amma o Azərbaycan dilində deyir. İndi bax. İndi biz deyirik ki, sən qara Dedim də qızlardan videodaydım. Hə. İndi deyəcək. Hə, Charlie, Charlie, sən qara qızlardan xoşlayırsan. Yes dedi. Sevirsən. Biz qarayıq axı. Nə deyəcəksən ki, sən gedəcəksən? Da evdə yetdiyəcəksən. Aha. İndi nə deyəcəyik Aydın? Videodayım. Yenə axtarma İndi deyək ki, sən çiçəklərdən xoşlayırsan qızlara verməkdən. olmayanlar. Bu ancaq oğlandan biraz danış da. Charlie Charlie oğlanda axı. Sən futbol oynamağı sevirsən? Hə. O yaxşı. Evdə. Evdə. Hə, davay. Ne oldu be? İşte böyle evde top oynamak olur. Sən də irədə. Do you like Charlie? Charlie, Charlie, do you like play soccer? No deyir. No deyir, uşaq. Yox, hə yox deyir. Hə, yox. Hə. Bilmirəm. deyir. Bəlkə bilmirəm, nə bilim, belə Hə də də. belə də deyir yəqin Hə. ki. Çünki bəzən də elə olur. Hə, indi uşaqlar biz deyəcəyik ki, sən bıçaqla adamı öldürmək sevirsən. Uy, Deyə. Charlie, Charlie, sən bıçaqla adam öldürməyi sevirsən? Yes. Ay, məncə bu videonu burada qutaraq. Məncə. Bye bye. Bizi öldürəcək. Sağ olun, Matikuchi.